yoluxmaların sayında azalma var. Lakin növbəti payız aylarında pik hərd və mövsümi qriplər olacaq. Bu fikirləri Tibbi Ərazi Mölbələri İdarəetmə Birliyinin mətbuat katibi Rəvanə Əliyeva səsləndirib. Rəvanə Əliyeva bildirib ki, son mətbuat konferansında da qeyd edildiyi kimi koronavirusa yoluxanların sayında xeyli azalma olsa da, bütün dünyada olduğu kimi Azərbaycanda da bir sıra qabaqlayıcı tədbirlər görülməkdədir. Payız aylarında pik hərd və mövsümi qriplər olacaq. Bunu Yaqut xanım da vurğulayıb. Orada da deyildi ki, biz hazırlıq görürük, çarpayı sayımızı artırıb. İstənilən halda Azərbaycanda virus itməyib. Dünyada da vəziyyət eynidir. Bir dönem çox xəstə oldu və yüngül simptomlu xəstələr evdə müalicə edildi. Əlavə çarpayı fondunun olması zərərli deyil. İstəyirik ki, daha yaxşı xidmət göstərək deyə Rəvanə Əliyeva qeyd edib. Belə olduğu təqdirdə sərt karantin rejiminin yenidən sərtləşdirilməsi gözlənilirmi? Mövcud gedişat hazırda yumşaldılmanın olması üçün şərait yaratsa da, payız ayları üçün bunu demək tezdir. Mütəxəssislər də bildirir ki, yenidən koronavirusa yoluxanların sayında artım olacağı təqdirdə sərt karantin rejimi tətbiq edilə bilər. Belə olacağı təqdirdə SMS icazə sistemi yenidən aktivləşə və bir çox iş yerləri fəaliyyətlərini müvəqqəti dayandıra bilər. Qeyd edək ki, sərt karantin rejiminin tətbiq edilməsi yalnız Nazirlər Kabineti yanında operativ qərargahın qərarından asılı ola bilər.